bir çox səbəblə yarana bilən bel ağrısı aradan qaldırılması çətin olan ağrı növüdür. Onurğa sütununa birbaşa təsir edən bu tip ağrılar ayaq üstə durmaqda çətinlik yaradır. Ən qısa zamanda qurtulmaq istədiyimiz xəstəliklərdəndir. Bel ağrılarından xilas olmağın təbii yolu var. Bel ağrısı bir çox səbəbə görə baş verə bilər. Xəstəliklər, xarici amillər, fiziki travma və bir çox müxtəlif səbəblərdən yaranan bel ağrıları xroniki bir xəstəliyin əlaməti ola bilər. Bel xəstəliyi ilk dəfə aşkar edildikdə mütəxəssis həkim rəyi almaq daha yaxşı olar. Bel ağrısını aradan qaldıran təbii üsullardan biri kifayət qədər maraqlı hesab olunur. Bir neçə dəqiqə ərzində bel ağrılarını aradan qaldıran təbii üsulu sizə təqdim edirik. Bel ağrılarına qarşı istifadə edilən təbii üsullardan biri də banan qabığıdır. Banan qabığının tərkibindəki təbii kalium və vitamin dəyərləri bel ağrılarını aradan qaldırmağa kömək edir. Daha sonra kürəyinizdə ağrı olan nahiyəyə dairəvi hərəkətlər edərək banan qabığını çəkməyə başlayın. Banan qabığını kürəyinizə basmamağa diqqət edin. Banan qabığını yüngül masaj hərəkətləri ilə təxminən 10 dəqiqə kürəyinizə çəkin. Bu məşq ağrıları yüngülləşdirəcək və aradan qaldıracaq. Videomuz sizə faydalı oldusa, növbəti videolardan xəbər tutmaq üçün kanala abunə olaraq bizə dəstək ola bilərsiniz.